Bu il Samux rayonunda əkilən bitkilərin suvarılması normalara uyğun olaraq aparılır. Əkin sahələrinin suvarılması üçün uzunluğu 726 kilometrdən uzun olan təsərrüfat daxili və təsərrüfat arası kanallar mövcuddur ki, bundan 65,5 kilometr təsərrüfatlar arası, 658 kilometr təsərrüfat daxili, 3 kilometr su ötürücü kanaldır. İdarə tərəfindən hər il əsaslı təmir planında yeni quyuların qazılması nəzərdə tutulur və yenidən qazılaraq bərpa olunur. Cari ilin əsaslı təmir planında 6 ədəd subarteziyan quyusunun yenidən qazılması nəzərdə tutulub. Su itkisinin qarşısının alınması və suvarma suyunun yaxşılaşdırılması üçün kanallar beton üzlüyü alınır. Cari ildə Qarasaqqal, Tatlı Arxı, Dərin Arx kanallarında betonlanma işləri üçün layihə smeta sənədləri hazırlanıb. Suvarma qrafikinə uyğun olaraq kəndlərdə təsərrüfat daxili kanallarda lildən təmizləmə işləri aparılır. Əkin sahələrinin su təminatı 580 ədəd subarteziyan quyusundan, 26 ədəd nasos stansiyasından, Şəmkir maşın kanalı Gəncə çayından, Qabrı çayından qidalanır. Demək, 10.500 hektar taxıl əkinimiz başa çatmışdı, biçilmişdi. Hal-hazırda bu dəqiqə suvarmamız davam edir. Suvarmanın 3.000 hektar təkrar əkinimiz var. Suvarmanın itkisiz verilməsi üçün, itkisinin qarşısına alınması üçün beton kanallardan istifadə olunur. Qeyd edək ki, hazırda idarə tərəfindən çaylardan gələn sel sularından maksimum istifadə edilir. Digər əkinlərdə şum aparılaraq arab suvarılması başa çatmaq üzrədir. Ümumi əkin sahələrinin suvarılması isə davam etdirilir.